Sizin de maşın, xeyir olsun. Neçə edirsiniz? 24-də deyirik, aşağı yeri də. 24-də 2-2-dir, yoxsa 2 dizeldir də, yoxsa bir? Dizel. 2 motor dizel. İli nə idi? 2010. Hə, ili 2010-dur, 2 motor dizeldir. 24 minə deyir. Şu 7'lerin kıymetini bilmirəm. Siz koji diye prosta bunu suya kadar vermiş. Bunu eləcə, elə belə çəkilib bu yani. Yok, savan kojidir yani. Bu elə belə yani. Soyuğa göre uzun. Hı, soyuğa göre çəkilib yani. Maşın səliqəli maşın. Çok sonu, sonu çalışarım. Kanka neçə edirsən bunu? 19 minə. İli nədir? 2008-dir, 19 minədir. Nömrəsiz satılır. Qaqamın qəşərdənin nömrəsi var. Buradan baxın göstərim. Biraz arkaya gördüm. On üç beşe dinlenem bunu. 13.500. Fişim var. Salam aleyküm. Pazar olsun kardeş. Ne şey diyorsan? 21-22 arası razılaşma olan. 21-22 arası. İli nedir? 2014 2 turbo. Ha, 2 turbo. 2 turbodu 2014'tü. 21-22 min arası belə bu qiymətə təklif edilir. Səliqəli vəziyyətdə. Avropa kadı ili 2015-dir, yaxşı qiymətə deyir qardaş. Bu məsləhətlidir. Məsəl üçün Chevrolet-in Avropa kası yəni çox əladır. Amerikanka deyir yəni 15 minə deyir. Amerikanka almaqdansa Avropa kası məsləhətdir. Chevrolet Cruze-lardan. Əmirli nədir bu? Salam edir. Neçə edirsən? Bazar olsun. 2011-17 minə. Bu da kuruz. 2011-17 minə deyir qardaşımız.